Bölgelerde fəaliyyət göstərən ümumi təhsil məktəblərinin, müəllimlərinin bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi davam edir. Növbəti qiymətləndirmə İsmailıda keçirilib. Müəllimlərin bilik və bacarıqlarının İsmailıda keçirilən diagnostik qiymətləndirilməsində İsmailı rayonu ilə yanaşı Şamaxı və Qobustan rayonlarından 3400-ədək müəllim iştirak edib. 90 dəqiqə davam edən imtahanda iştirakçılara ixtisas üzrə ümumi təhsil proqramına uyğun olaraq 40, metodika və təlim strategiyaları üzrə ümumi olaraq 20 test tapşırığı təqdim edilib. Hər bir düzgün cavab 1 balla qiymətləndirilib. Bugünkü imtahanlarda mən də iştirak etdim. Çox şəffaf keçirildi. Yüksək bal topladım. İlk təhsilim müəllim işləyirəm. İşlədiyim bu 28 il müddətində ilk dəfədir ki, belə imtahanda iştirak edirəm. İmtahan çox şəffaf şəkildə keçdi. Əlbəttə bu müəllimlərin rifah halının yaxşılaşdırılması üçün olan bir zəmindir. Nəticələrim də çox yüksəkdir, çox əladır. Diagnostik qiymətləndirmə imtahanları elektron proqram təminatı vasitəsilə həyata keçirilib. Müəllimlərə sualları cavablandırarkən seçdikləri cavabları imtahan vaxtı ərzində dəyişmək, imtahanın vaxtını monitorda izləmək, ekrandakı elektron kalkulyatordan istifadə etmək imkanı verilib. İmtahan prosesi tam avtomatlaşdırılıb, tam elektronlaşdırılıb, yəni müəllimin məlumatlarının elektron bazaya daxil edilməsinə, müəllimin imtahan zalına gəlməsi, qeydiyyatdan keçməsi və təbii ki, imtahan prosesi özü. Bu, həm Quba rayonunda, həm İsmail rayonu ilk imtahan günlərində də hər hansı bir imtahanın keçirilmə qaydalarına zid bir hal baş verməmişdi. Test tapşırıqlarının hər bir bölmə üzrə minimum 10%-nə düzgün cavab verən müəllimlərin bilik və bacarıqları diagnostik qiymətləndirilmiş hesab olunur. Keçid balını toplamayan, eləcə də aşağı bal toplayan müəllimlər növbəti diagnostik qiymətləndirmə imtahanlarında iştirak edə biləcəklər. Bu ilin sonuna qədər daha 4 bölgə üzrə müəllimlərin bilik və diagnostik qiymətləndirilməsi keçiriləcək. Novruz Səlimov, Ramin Həsənov, Təranə İcazadə, Xəbərlər.